Gürcüstanda səfərdə olan İqtisadiyyat Naziri Mikayıl Cabbarov Tbilisi'deki Heydər Əliyev Parkında ümumili liderin abidəsini ziyaret edib. Ulu Öndər Heydər Əliyevin abidəsi önünə əkilil qoyulub, dahi şəxsiyyətin xatirəsi ehtiramla yad olunub. Sonra Nazir Mikayıl Cabbarov Gürcüstanın Qəhrəmanlar Meydanını ziyaret edib, bu ölkənin azadlığı və suverenliyi uğrunda canlarından keçən insanların xatirəsini ehtiramla anıb. Qeyd eləyək ki, İqtisadiyyat Naziri Gürcüstana səfəri çərçivəsində Ulu Öndər Heydər Əliyevin 100 illiyinə həsr olunmuş Azərbaycan-Gürcüstan biznes forumunda iştirak edəcək, bu ölkənin baş naziri və iqtisadiyyat naziri ilə görüşəcək.